today to protest the illegal arrest. Bugün burada toplaşmışıq ki, gənc bloger fəalları Emin Milli və Adnan Hajizadəyə edilən qanunsuz həbs və təqidlərə öz etirazımızı bildirək. Avropa Konsulu, Avropa Birliği, OSCE, Amerika Birləşmiş Ştatları, İngiltərə, Norveç, Almanya, bütün mühüm beynəlxalq insan hüquqlarını müdafiə təşkilatları, insan haqlarını izləyənlər, sərhədsiz jurnalistlər, 19-cu məqalə, Böyük Azərbaycan-Amerika diasporalar təşkilatları və əlbəttə ki, Richmond Universitetinin kadrlar heyəti, tələbələri və məzunları. Biz hamımız burada yeganə tələb arxasında birləşmişik. Adnan Hajizadə və Emin Milliyə azadlıq. Adnana və Eminə azadlıq. İnsan hüquqlarına hörmət. Söz azadlığına hörmət. Öz qanununuza hörmət edin. Qanunla idarə et, təzyiqlə yox. Adnana və Eminə azadlıq! Rədd olsun saxta ittihamlar! Rədd olsun saxta ittihamlar! Rədd olsun yalancı məhkəmə! Rədd olsun yalancı məhkəmə! Stop persecution! Stop persecution! Stop corruption! Stop corruption! Stop oppression! Stop oppression! Live by law, not by force! Live by law, not by force! Sizcə bu nümayişin bir təsiri olacaq? Mən ümid edirəm ki, bunun böyük təsiri olacaq. Çünki nə qədər səsimizi artırsaq, yəni biz buna qarşı olduğumuzu desək, məncə deyim ki, onlar bizim səsimizi eşidəcək. Which organization are you representing today? I am representing Reporters Without Borders. And what is your goal to be here today? Today we want to defend freedom of expression in Azerbaijan. And what happens for Adnan and Emin is really something that represents how freedom of expression is in danger in that country. It's not the first time something happens, because every time someone is charged for hooliganism is a way to suppress freedom of expression. It's always a charge used to suppress that freedom of expression that people can have. They are trying to silence people who are against the government, and Adnan and Emin are not in prison because of hooliganism or physic attacks or whatever. They are in prison because of their opinion and because of political reasons. So that's the reason why I am here today, and it's important to fight against that. Reporters Without Borders is involved in that case because we know what we're talking about. Each time there is a case, we're contacting the family, the lawyers, and we know about the case. That's why I'm here to defend it. And people in Paris gathered a month ago to protest against what's going on with them. And we will go on as long as there is no change in that situation. A few days ago, Adnan Hajizade and Emin Milli were charged again in Baku. They now risk 7 years in prison for political reasons, not because they committed any crime. Hooliganism is a charge usually used in Azerbaijan to suppress freedom of expression.
These two bloggers have been paying a high price for the dishonesty of the authorities ever since their arrest, as well as other journalists before them. There are absolutely no grounds for their arrest. Today, in front of the Azerbaijani Embassy, our organization Reporters Without Borders is asking for the immediate release of Adnan and Emin. The situation bodes ill for free expression in Azerbaijan. Thank you. Barpa etsinler, bu adaletli mahkeme sistemi kurulsun, korrupsiyonu yığıştırsınlar, bitti getdi yani. Azerbaycan'da korrupsiyon olmasa, ben öz əqidəmi dəyişəcəm. Yalnız korrupsiya, korrupsiyonu ləğv eləsinlər, ben öz siyasi əqidəmi dəyişərəm. Yoxsa əks təqdirdə ben ömürlük hayatımın sonuna kadar bu hakimiyyətə müxalifəm. I'm representing the University of Richmond student newspaper, The Collegian. And what is the purpose of for you to be here today? Well, Adnan was a graduate from the University of Richmond. He graduated in 2005, and we have been covering the story ever since his arrest, and so we're here to cover the protest today. And what is the stance of Richmond University on this situation? Well, university professors wrote a letter to the government saying that they wanted him to be freed and wanted to make sure he was taken care of and that he was safe. Bugün sizin buraya gəlməyinizin məqsədi nədir? Emin Milli və Adnan Hajizadəyə azadlıq tələbimiz var. Mən bütün Azərbaycanlılara, bütün gənc Azərbaycan, bütün dünya Azərbaycanlılarına səslənirəm ki, gəlin əllə verək, bu qanunsuz yerə, haqsız yerə tutulan insanlara tutulmasına yox deyək. Sadəcə burada olmağın yeganə məqsədi budur. Yəni, bir Azərbaycanlı kimi birləşdik, bir qüvvə ola bilərik. Yəni, istəyən halda söz qüvvəmiz var. Bir sözümüzü deyə bilsək, Azərbaycan hökuməti dəyişilə bilər. Yəni, bunu demək məcburiyyətindəyik, çünki Azərbaycanın gələcəyini quran övladlar, gələcəyini quran oğlanlar hal-hazırda həbsdə yatır. Bu deməkdir ki, Azərbaycanın demokratiyaya gedən qısa yolunu da qapatmış olurlar bu şəkildə. Yəni, özlərinin tam şəkildə hakimiyyəti ələ almış, sığortalanmış şəkildə otururlar. Yəni biz buna yox deməliyik, buna yox deyə bilməliyik. Mən sadəcə istəyim və yeganə arzum budur. Biabr eləyib Azərbaycanı bu həbs və biz belə deyib gülürük biraz danışanda da, amma Emin ilə Adnanın özlərinin indi vəziyyətini mən bilirəm necədir, yəni nə cür ağır, çətin vəziyyətdən keçirlər. Biz çıxıb indi deyə bilirik sözlərimizi, onlarsa qalıblar həbsdə. Azərbaycandakı indiki iqtidarın hökuməti idarə etməyini təmsil edir ki, necə idarə edirlər və Azərbaycandakı indiki vəziyyəti təmsil edir ki, heç kəs öz azad sözünü deyə bilməz. Biz indi burada Amerikada olduğumuza görə yığılıb deyə bilirik və ümidimiz odur ki, bir vaxt Azərbaycanda da Azərbaycanlılar, gənclər yığılıb bir yerdə sözlərini deyə bilər və indi də deyirlər, amma bilirik necə çətinliklərlə yüzləşirlər. Mən Cənubi Azərbaycandanam. Şimali Azərbaycanda biz belə işlər görəndə daha bizim indi Cənubi Azərbaycanda 30 milyona yaxın Türk Azərbaycanımız vardı, Azərbaycan Türk. Onlar belə şeyləri Şimali Azərbaycanda görəndə daha ümitsizlənirlər. Yəni bizim belə indi dünyada Azərbaycan adını, Azərbaycan bayrağını yüksəldən bir dövlətimiz var. O dövlətimizi də qorumalıyıq, o bayrağı da qorumalıyıq. Amma o dövlətdən də artıq intizarımız vardır ki, demokrasını günü gündən gəlişdirsin ölkəmizdə. Başqa bir şey yoxdur. Bu göstərir ki, bizim ölkəmizdə danışmaq üçün freedom of speech Amerikada deyirlər. Söz azadlığı yoxdur. Hər kimsə ki, orada söz azadlığını istəyir desin, dilinə gətirir, öz fikirlərini dilinə gətirir, onları tuturlar, ya döyürlər, ya da aparırlar. Nə bilim, polis istəyişində bilərlərini döyürlər və sonradan da bunlara həq vermirlər ki, özlərinə vəkil tutsunlar.